Çok güzel iş görüyorsunuz. Maşallah. Özü bir tarih. Gözden ben öneyim biraz. Çok sağ olun. Yeter. Hocam ne var hadi? Burada görüşürüz. He. Çok Allah'a emanet olun.
İramanda yesi koymasın. Onun bugün yiyeleri bizik. Allah ona can sağlığı versin. Mehriban Hanım Aliyeva öyle bir mütelakil lahiyeler işlediği ortalığa koydu ki, o lahiyelerin son neticesi dünyanın en nüfuzlu teşkilatı olan UNESCO'nun en uca zirvesine Muğam bayrağı sarmıştı. Bakının nağılvari bir mekanında, benzerleri parkımızda. Hürmetli, aziz, sevimli, Sumqayıt əhli hamınızı sənət ocağında artıq məlum oldu ki, hansı bir sənətkarın yubiley gecəsinə Respublikamızın xalq artisti, böyük Muğam bugün doğrudan da musiqi sevərlərin bu film münasibəri, film vasitəsilə çok güzel bir məlumat aldınız. Sadece bir məlumat verirəm. Canəli Xanəloğlu Əkbərov 1940-cı Lənkəran film məktəbində onun həkimlik fəaliyyətinə bu əla nimətlərlə bitirib ilk fəaliyyətini film işçisi kimi başlayıb 76-cı ildə saymaq olar. Onu öz çıxışında özü də qeyd edəcək Canəli müəllim. Bu gündə fəaliyyətini çox geniş şəkildə davam etdirir. Ölkədə fəaliyyəti onun bu gün çox böyük səhnəyə bu gün haqqının birliyini nümayiş etdiyi tərəfdə gördük. Və onun haqqında çox tanış qarşıladılar. Biz bunu dəfələrlə şahid olmuşuz. Azərbaycanımızın hər yerində və bu gün də Sumqayıt şəhərində bulunur. Hamımız ürəkdən alqışlayırıq. Sumqayıtlılar, bu gün Sumqayıt şəhər mədəni həyatında həqiqətən bir böyük təntənalı musiqi bayramıdır. Daha da dəqiq desək bir Muğam bayramıdır. Çünki Muğam karakterlərindən birinin artıq burada qeyd edildi. Respublikanın xalq artisti, professor, kafedra müdürü, Prezident təqaüdçüsü, Federal Fondunun təqaüdçüsü. Yani bir çox titulları var. Ən əsas sözü odur ki, xalq sevimlisi və böyük önəmdə Canəli Əkbərovun yübileyidir. Bu yübileyə bu böyük bir Muğam bayramıdır. Mən bu münasibətlə Şəhər İcra Hakimiyyəti adından, şəxsən öz adından, tüm Sumqayıtlar adından Canəli müəllimi təbrik edirəm, ona möhkəm can sağlığı və çoxlu-çoxlu yaradıcılıq uğurları arzulayıram. Canəli müəllim güzel bir müəllimdir, güzel bir xanəndədir. Ən əsas odur ki, güzel bir Muğam ustasıdır. Muğam xalqımızın milli sərvətidir. Artıq məlum oldu, Canəli müəllim gözəl bir musiqiçi ailəsində doğulub və demək olar ki, lap uşaqlıqdan həqiqətən də musiqiyə vurulub, atasını edirik, opera olayı tarzından sarısı olub və əliyyəki musiqi qurulumunun tanı kimi, həm baş parçaları kimi, atar-başı parçalar kimi, həm burada bakıq, böyük biliyə, dərin biliyə, və zəngin həyat tətirəsində malik olan bir insandır. Ondan olur, ona görə ki, bu insanlar da oradan da böyük bir həyat tətirəsini keçmiş. İnsanlara əmanlıq, ondan rastlaşanın bir adını sıfıran, onun yanında duran hər bir insan deyirlər ki, sana o yaş var idi, çox gün də o şəhər deyil, ya da bəlkə də biraz da vardır. Bir neçə gün bundan qabaq, gənc Muğam ifasılarının müsabiqəsini ən indi daim insanı şey
edin dediler, cenk. Yaşayıpsa dostların arasında, ailesinin arasında. Baba de, Canan Mellim, çok bu sayede neveleri var onun. Ve olsun hemşe, Canan Mellim, size uzun ömür, can sağlığı ve hemşe bizle beraber olasın. Thank you.
Erman Çelik'i. Onsuz alemde bu alem mene zindan çelik. Umudar derdi gemi, kim eşiler musibini. Sanar dünya o zaman bağrı gümüşsan kimini. Bekleder kimsenin o helgi ki var musibisi. Musiqi bilmeyen ölçe, nice viran kimidir. Tare kaman çaya bak, nalesi güzar tutup, gül felahında o da halı perişan kimidir. Yine aşiki olmuş bu güzel musiqinin, diyeceksen bu mensup yine sen an kimdi? Çok sağ olun efendim. Aksaklarımızın tebriklerine...